Təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Sağ olun, möhtəşəmsiniz həqiqətən. Çox gözəl yapa. Yəni bundan möhtəşəmi ola bilməzdi. Salam göndər sizə bizim həmkarımız Narınç xanım, İbadət bəy sizə salam göndərir. Sağ olsun, var olsun. Və baxır izləyir. Öpürəm sənin arxa burdan çoxlu-çoxlu və söyləyir ki, bir dənəsiz deyir mən, deməli saz ifaçısı digər tanımıram insan. Çox sağ olsun, minnətdaram. Efirdən sonra digərlərlə özün danışasın. Narınç xahiş edirəm. Bütün səliyanlara, cənublara buradan salamlarımı göndərirəm. Azərbaycan xalqına həmişə gözəl günlər olsun.